Sosial şəbəkələrdə koronavirus infeksiyasına qarşı istifadə olunan qoruyucu tibbi maskada kiçik qurdların olması iddiası insanlar arasında bir mənalı qarşılanmayıb. Bakı Sağlamlıq Mərkəzinin infeksiya nəzarət bölməsinin rəhbəri Ləman Qalimova reporta açıqlamasında apteklərdən alınan tibbi maskalarda qurdun olmasının mümkün olmadığını deyib. Onlar quru və təmiz halda olur. İstifadə etdikdən təxminən ən tezi 2 saat sonra yararsız hala düşdüyündən yenisi ilə əvəzlənməlidir. Nəmlənəndə qoruculuğunu itirdiyindən maskanı tullamaq lazımdır. Qurdun maskada inkişaf etməsi üçün əlverişli şərait olmalıdır. Bu da təbii ki, həmin maskalarda yoxdur. Ləman Qalimova eyni zamanda vurğulayıb ki, bugün bütün dünyada ən çox tək istifadəlik qoruyucu maskadan istifadə olunur. Maska saatından asılı olmayaraq içəri tərəfdən nəmlənirsə, mütləq atılmalıdır. Bəzən elə insanlar olur ki, eyni maskanı uzun müddət istifadə edir və bu qəti düzgün deyil. Nəmli və çirkli maskalar qoruyucu olmur, əksinə təhlükəlidir. Görünür, onlar hərəkət edirmi?